Mən qoy iki kəlmə deyim, çox az deyəcəm. Ona görə mən bu klipə belə çəkdim ki, çox insanlar, məsələn, mənim həyat yoldaşımı necə bilirdilər? Çox yaşlı bir insan bilirdilər. Yaşlı bir insan orada bilirdilər. Orada hal əllənmək olur, qoca deyək. Yox, yəni orada zaten kifayət qədər bilinir ki, maşallah, boylu, puxunlu, qamətli, yəni cavan bir insandır. Orada göstərmirsən ki? Yox, üzü görünməsə də bilinir. Qoca kişinin elə qaməti mi olar? Qaməti var, orada bir dənə axtarın tapın görürüm. Əlbəttə qaməti var, güclü biləyi var, qolu var. Maşallah, yaraşıqlı olandır. Kim nə deyirsə deyir, bu sənin həyatın, bu sənin həyat yoldaşındır. Bu mənim həyatımdır, bunu heç kim heç nə deyə bilməz. Sadəcə olaraq, klipdə özüm çəkdim ki, çox vaxtı olur, qəlbimə dəyənlər olur ki, yaşlı bir insandır. Yox, mənim öz zövqümə görə, mən özüm necə xanımam ki, mən yaşlı insanın ailəqurum. Böyükdür sizdə 8 yaş. Bəli, 8 yaş. 10 yaş olan da olur. 10 yaş böyük olan da olur. Amma 8 yaş. Yəni o söz, amma 90% artıq o fikirdən daşındı. Yəni insanlar ki, maşallah, özünə yaraşan insandır. O da bəsdir mənə. Onun bunun sözündən oturub dursan, qalardın ortalıqda. Bizim elə hər ikimizin fikri idi. Amma maşallah, klipimiz çox gözəl. Tapa bilmədi rejissorumuz onu. Klipdə hansı yerindədir o? Bax da. Aha, bu. Budur, vəssalam. Yox, var, yenə var. Ver, ver, görək, ver, bu bir. Üzünü də arxa plandan verəkdin, arxadan. Var, var, niyə o? Heç elə, bəlkə də heç o deyil. Yox, yox, var, yox, özüdür. Sadəcə mənə görə saqqal saxlamışdı. Aha, burada da. Amma cavandım, mən gör, tanıyıram. 45 yaş nə yaşdı ki? Onu nə inirdi rəhmətin qızı klipə çəkib? Gəliydi mənim efirmə qulaq az. O məni qoymazdı, başqa insanla əl-ələ tutmaq, o cür səmimiyyəti qoymazdı. Mənim efirmə gəlib çıxaydın, deyəydin, sağır, mənim həyat yoldaşım görmüşsünüz necə bir yaşında, deyərdim və salam şüdəmə, buna da söhbəti bağlayardım. Yox, elə lazım deyil, amma bu kifayətdir, bu bəsəliyirdim. Məncə, müğənin özü maraqlıdır, amma yox, bizə bəzən insanlara həyat maraqlıdır. Klipimdə həyat yoldaşımı çəkmişəm. Demisiniz? Bəli, demişəm, anons verdi. İnsanlar, düzdür, mənim sevənlərim də var. Amma inanın ki, bəlkə də 100 nəfər mənə görə o klip izlədisə, 200 nəfər elə bildirir, həyat yoldaşınıza görə tam görünəcək. Bir gün 1 milyon oldu. Baxdı, gördü ki, orada tam göstərilməyib.